Respublikamızda gedən davamlı inkişaf fonunda Qaradağ rayonunda müsbət irəliləyişlər əldə edilib, əhalinin rifah halının yüksəldilməsi və yaşayış şəraitinin yaxşılaşdırılması istiqamətində həyata keçirilən tədbirlər ardıcıllıqla davam etdirilir. Rayonun sosial-iqtisadi həyatında son illərdə müşahidə olunan sürətli inkişaf 2017-ci il ərzində də həm sosial, həm də iqtisadi sahələrdə yeni nailiyyətlərin qazanılması ilə əlamətlər olub. Interglass Açıq Səhmdar Cəmiyyətinin Şüşə Məmulatları Zavodu Prezident cənab İlham Əliyevin iştirakı ilə 2008-ci il dekabrın 24-də açılıb. Zavodun bütün infrastruktur və kommunikasiya sistemləri müasir texnologiyaların tətbiqi ilə qurulub. Şüşə məmulatlarının istehsalı üçün lazımi avadanlıqlar alınıb, əsaslı tikinti və yenidən qurma işləri aparılıb. Müəssisəyə ilkin olaraq 52 milyon dollar həcmində sərmayə qoyulub. Interglass müəssisəsi artıq respublikamızda tanınan istehsal sahələrindən biridir. Bir neçə ildir ki, indi fəaliyyət göstərirsiniz və uğurlar əldə edə bilmisiniz. İndi real vəziyyət necədir? Davamlı olaraq qeyri neft sektorunun inkişaf etdirilməsinə əlaqədar Azərbaycan Sənaye Korporasiyasının yaradılması olmuşdur. Bu korporasiya ölkənin məhz qeyri neft sektoru, sənayesi, istehsalını bir yeri cəmləşdirib. Vaxtilə Azərbaycan Beynəlxalq Bankdan yaranan problemli aktivlərin düzgün və korporativ prinsiplər əsasında idarə olunması üçün korporasiyaya deməli təhvil verilmişdir. Bugünkü gündə həmin korporasiya tərəfindən bizə xüsusi tapşırıqlar və göstərişlər var ki, biz də bu qarşımızda dayanan hədəflərə keyfiyyət baxımından həmin o korporativ idarə etmə əsaslarına əsaslanaraq işimizi davam etdirək. Bugünkü gündə zavodun istehsalat potensialı ölkənin qismən şüşə qablarda istehsal olunan və satılan məhsulları qismən təmin edir, tələbatı təmin edir. Lakin qarşımızda qoyan hədəflər onu göstərir ki, biz demək olar ki, respublikamızda istehsal olunan bütün şüşə qabları istehsalçıların tələbatını təmin edək. Xüsusi olaraq bununla qədər kütləvi olaraq insanları əməyə cəlb edilməsi, ayrı-ayrı şirkətlərin xarici ölkələrdən hazır məhsulun alınmasının qarşısının alınması, xarici valyutamızın ölkədə qalması, milli valyutamızın gücləndirilməsi, məhz yerli istehsalatın gücləndirilməsi nəticəsində milli valyutamız da gücləndirilir. Yəni, bizim də hədəfimiz, məqsədimiz odur ki, bütün yerli istehsalçılar əldə edə biləcək şüşə qablarını məhz bizim zavoddan alsın. Xüsusi islahatlar, müsbət islahatlar baş verir. Həm idarəçilik baxımından, həm HR kadr baxımından, avadanlıqların təzələnməsi, mütəxəssislərin cəlb olunması. Bilirsiniz, burada kompleks şəklində diqqət yetirilir və məqsəd odur ki, Azərbaycanda fəaliyyət göstərən müəssisələr müasir dünyada cavab verən tələblərə cavab versin. Bizim də işimizin adı odur ki, həmin bu müəssisələrdə, həmin bu şirkətlərdə rəhbərlik yenə də təkrar edirəm, korporativ qaydada idarə olunsun. Bu da təbii ki, öz töhfəsini və nəticəsini verəcəkdir. Zavodun iş fəaliyyəti içki və yeyinti məhsulları üçün nəzərdə tutulan şüşə qabların istehsalından ibarətdir. Bu qabların hazırlanması üçün 7 adda xam maldan istifadə olunur. Şüşə istehsalında istifadə edilən əsas komponentlərdən sayılan kvars qumu əsasən xaricdən alınır. Layihəyə uyğun olaraq Almaniya şirkəti ilə bağlanan saziş əsasında zavodda qurulan yeni müasir avadanlıqlar vasitəsilə kvars qumu zənginləşdiriləcək və istehsala yönəldiləcək. Yuyulub təmizlənən xam mal sobaya ötürülür. Sobada əridilən məhsul qəliblərə tökülür. Hazır məhsul texniki nəzarət şöbəsindən keçdikdən sonra laboratoriyada yoxlanılır. Sonra isə qablaşdırılır. Zavod İtaliya və Belçikadan gətirilən müasir avadanlıqlarla təchiz olunub. İllik istehsal gücü 80-85 milyon ədəd şüşə qabdır. Ölkə rəhbərliyinin istehsalçılara göstərdiyi etimad, onlar üçün yaradılan şərait sənaye sektorunun sürətlə güclənməsinə rəvac verib. İkinci istehsal xəttinin quraşdırılması istiqamətində işlər gedir. Layihə tam başa çatdırıldıqdan sonra istehsal gücü 2 dəfə artaraq sutqada 200-240 min ədəd çatacaq. Bu həm də işçi qüvvəsinin xeyli sayda artacağına təkan verəcək. Bu günləri mən sizə tam əminliklə deyə bilərəm ki, bizim zavodun texnologiyası, avadanlığı müasir tələblərə cavab verir. İstehsal etdiyimiz hazır məhsul Avropada, dünyada tam rəqabət apara bilir. Misal üçün bizim hazırladığımız və istehsal etdiyimiz hazır məhsul sonradan
ayrı-ayrı yerli istehsalçılar tərəfindən qablaşdırılır, məhsul yığılır və onlar Avropada satılır. Sevindirici haldır ki, Made in Azerbaycan adı ilə Avropada satılan şüşə qablarda satılan məhsulların bəziləri bizim hazırladığımız məhsullardır. Yəni bu günləri biz hədəf olaraq götürmüşük həm yerli istehsalçılarımızın tələbatını təmin etmək, eyni zamanda ixrac potensialımızı da artırmaq. Bugünkü gündə biz tam rəqabət apara bilirik qonşu dövlətlərlə və yeri gəlmişkən elə Azərbaycan Sənaye Korporasiyasının rəhbərliyi tərəfindən qoyulmuş tapşırıqlardan biri odur ki, ixrac potensialımızı artırmaqla öz məhsullarımızı qonşu dövlətlər və oradan da Avropaya çıxartmaqdır. Bunun üçün təbii ki, müəyyən işlər görülməlidir. Müəyyən istehsal potensialın artırılması istiqamətində xüsusi olaraq zavodun ərazisində ikincisi nəzərə tutulmuş rəngli şüşələrin istehsalı üçün ikinci sobanın artıq smeta layihə xərcləri müəyyənləşdirilir və ümidvaram ki, bu illəri bu iş təbii ki, başlayacaqdır. Və bu o deməkdir ki, Azərbaycanda rəngli şüşə istehsal olunmamışdır və bundan sonra təbii ki, yerli istehsalçılarımızın da təklifini, tələbatını təmin etmək üçün bu işi biz tamamlayacağıq. Metanol zavodu Bakının Qaradağ rayonunda Azərbaycan Metanol şirkəti tərəfindən inşa edilib. Zavodun illik istehsal gücü 650-700 min ton metil spirti təşkil edir. Metanolun aralıq kimya maddəsi olduğuna, həmçinin hazırda bu kimyəvi məhsula tələbat artdığına görə, perspektivdə SOKAR metanolun istehsal potensialını artırmaq planlaşdırılır. Burada istehsal olunan məhsullar əsasən Türkiyə, Qərbi Avropa və Aralıq dənizi hövzəsi ölkələrinə ixrac olunur. Eyni zamanda yerli bazarın tətbiqi istiqamətində işlər davam etdirilir. Müəssisəmiz 2016-cı ilin noyabr ayından fəaliyyətə başlayıbdır. SOKAR Metanol MMC olaraq bizim 2017-ci ildə qarşımızda məqsədlər qoyulmuşdu. 250 min ton məhsul istehsalı planlaşdırılmışdır. Aprel ayından qaz tədarükünü başladı və noyabr ayına qədər olan müddət ərzində müəssisəmiz 265 min ton metanol istehsal etdi. Planı 106% yerinə yetirdik 2017-ci il ərzində və bu müddət ərzində 2017-ci ildə müstəqil araşdırmaçılar tərəfindən müəyyənləşdirildi ki, müəssisəmiz qeyri-neft ixracatçıları arasında 5-ci yer tutur. Məhsul istehsal elədiyimiz məhsulun 95% xarici ölkələrə, Qərbi Avropa ölkələrinə, Aralıq dənizi hövzəsi ölkələrinə, Qazaxıstana, bir sıra başqa ölkələrə ixrac olunur. Yerli bazarda təqribən məhsul istehsalımızın 5%-ni yerli bazardakı istifadəçilərə də, istehlakçılara da tədarük edirik və növbəti yəni 2018-ci il üçün yenə bizim planımızda 250 min ton ətrafında məhsul istehsal, 250 min ton məhsul istehsalıdır. 2019-cu ildən sonra isə məhsul istehsalını 500 min tona çatdırmağı planlaşdırdıq. Bunun üçün müəssisədə planlaşdırılmış əsaslı təmir işləri həyata keçirilir və əsaslı təmir işlərindən sonra müəssisənin istehsal gücü tam artırılacaqdır. Və növbəti illərdə 2 qat məhsul əldə etməyi planlaşdırırıq. 2013-cü ildən istismara verilən metanol zavodu Azərbaycanda qaz-kimya sahəsində ilk istehsal obyektidir. İstehsalat prosesində xam mal olaraq təbii qaz və duzlaşdırılmış sudan istifadə olunur. Zavodun gündəlik tələbatı 1 milyon 500 min ton təbii qaz və 4 min ton su təşkil edir. Quraşdırılan elektrik avadanlıqlarının ümumi gücü 10 megavat volt amperdən çoxdur. Metanol zavodunda istehsal olunan etil spirti 99.98% saflığı ilə dünyada istehsal olunan ən saf metanol məhsullarındandır. Bütün standartlara cavab verən A+ standartlı tam saf 99.98% metanoldur. Bu müstəqil xarici ekspertlər tərəfindən daim sınaqdan keçirilir və bu məhsul nəinki yerli bazarda, xarici bazarda da özünə məxsus yer tutmuşdur.
Texnologiya barədə nə deyə bilərsiniz? Texnologiyamız xarici ölkələrin, bir sıra ölkələrin belə deyək, avadanlıqları ilə əsasən Amerika Birləşmiş Ştatları, Fransa, İtaliya istehsalı texnologiyalardır. Və bu texnologiyalarda onu yeri gəlmişən qeyd etmək istəyirəm ki, bu texnologiyalarda çalışan işçilər yerli mütəxəssislərdir, təcrübəli yerli mütəxəssislərdir və bizim müəssisəmizdə çalışan 370 nəfərdən demək olar ki, hamısı yerli mütəxəssislərdir. Xarici mütəxəssislərin köməyinə ehtiyacımız qalmamışdır. Texnologiyaların istifadəsində də təcrübəli işçilərimiz yaxından iştirak edirlər. Perspektivdə nələr durur? Genişləndirmə imkanı var bu istehsal sahəsi? İstehsal sahəsinin genişləndirilməsi ilə bağlı, yəni texnologiya üzərində aparılan işlərdən, yəni əsaslı təmirdən sonra istehsal gücümüzü artırmağı planlaşdırmışıq. Perspektivimizdə metanol tərkibli və metanoldan alınan məhsulların istehsalı nəzərdə tutulur. Bir sıra məsələmizdə bu istiqamətdə işlər aparılır, xüsusi qruplar yaradılıbdır, işçi qrupları yaradılıbdır və onlar yeni metanoldan alınan yeni məhsulların istehsalı ilə bağlı araşdırmaları davam etdirirlər. 2017-ci ildə 929 milyon 693 min manatlıq və əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 1,7% çox sənaye məhsulu istehsal edilib və xidmətlər göstərilib. Sənaye məhsulunun ümumi həcmində qeyri-dövlət sektorunun xüsusi çəkisi 41,7% təşkil edib. 2017-ci ildə nəqliyyat sektorunda fəaliyyət göstərən müəssisələr tərəfindən 76 milyon 503 min manat, rabitə müəssisələri tərəfindən isə 3 milyon 464 min manat həcmində xidmət göstərilib. Hesabat dövründə istehlak bazarı dinamik inkişaf etməkdə davam edib. Pərakəndə ticarət şəbəkəsindən rayon əhalisinə 1 milyard 635 milyon 968 min manatlıq və ya 2016-cı ilin müvafiq dövrünün səviyyəsinin 53,8% həcmində istehlak məhsulları satılıb. Tikinti sektorunda hesabat dövründə bütün maliyyə mənbələri hesabına 322 milyon 404 min manat məbləğində investisiyadan istifadə edilib. Bu da əvvəlki ilin müvafiq dövrünə nisbətən 72,4% çox olub. Əhaliyə göstərilən pullu xidmətlərin həcmi 9 milyon 599 min manat təşkil edib. Ödənişli xidmətlərin 86,6%-i özəl bölmə tərəfindən həyata keçirilib. 2017-ci ildə rayon ərazisində hüquqi və fiziki şəxslər tərəfindən 2700 yeni iş yeri yaradılıb. Zavodun 80-ə yaxın hazır məhsul çeşidləri olub. Bugünkü günə kimi bugünkü gündə 100 qram həcmindən 1 litr həcminə qədər bütün növ şüşə qabları biz istehsal edə bilirik. Elə bir şüşə qabı yoxdur ki, biz onu istehsal edə bilməyək. Yəni, texnologiya imkan verir ki, biz keyfiyyətli, yüngülləşdirilmiş, hətta mən deyərdim, texnologiya əsasında və bu zamanda təbii ki, bəzi xammala və enerji daşıyıcılara təbii ki, qənaət etmiş oluruq. Biz istənilən hazır məhsulu şüşə qabdan istehsal edə bilirik. Sadəcə biz çıxış edirik bazarda və müştərinin tələbatından və təklifindən. Bu mütəxəssisləri necə yetişdirməkdə bir köməklik göstərdiniz, yoxsa hazır mütəxəssislər gəlir? Hal-hazırda bizdə zavodda demək olar ki, əsasən Azərbaycan Respublikası vətəndaşlarının ibarət işçilər işə əməyə cəlb olunublar. Lakin texnologiya xarici olduğundan bəzən biz əcnəblərin əməyindən də istifadə edirik. Lakin hədəf olaraq, tapşırıq olaraq, bizim qarşımıza dayanan tapşırıq olaraq belədir ki, təbii ki, həmin o mütəxəssislərin yanında, əcnəbi mütəxəssislərin yanında yerli vətəndaşları da biz cəlb etməklə onların formalaşmasında, onların biliklərin artırılmasında və həmin peşiyə, həmin sahəyə öyrənilməsinin istiqamətində müəyyən rəhbərlik tərəfindən də, zavodun rəhbəri tərəfindən addımlar atılmalıdır. Təbii ki, bizim məqsədimiz Azərbaycan vətəndaşının, əhalisinin işə cəlb olunmasıdır. Bu, birbaşa cənab prezidentin tapşırıqlarıdır ki, biz onu yerinə yetirməliyik.
texnologiyadan, avadanlıqdan asılı olaraq biz mütəxəssis seçirik. Yeri gəlmişkən bizim ayrı-ayrı ali məktəblər rəhbərləri ilə də bizim danışıqlarımız olur ki, yaxşı olardı ki, ali məktəblərdə sənaye ilə bağlı, fizika, kimya ixtisaslı mütəxəssislərdə Azərbaycan sənayesinin, bugünkü gündə Azərbaycanın iqtisadiyyatına xidmət edən müəssisələrinin tələbatını nəzərə alsınlar. Yəni, bugünləri hər hansı bir ali məktəb kadrlar yetişdirirsə, biz öyrənməliyik, bu kadrları biz hara göndərəcəyik? Yəni, Azərbaycan dövlətinin bugünkü gündə prioritet hesab etdiyi iqtisadiyyat, ayrı-ayrı iqtisadiyyatın sahələri, buna ehtiyac varmı? Yəni, daha çox bugünləri bizə, deyək ki, öz istehsalatımızı götürək, şüşə biznesini götürək. Bizə şüşə bişirən mütəxəssislər, mühəndislər, bu kimi mütəxəssislər lazımdır. Yəni, buna böyük ehtiyacımız var. Prezident İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq son illərdə Qaradağ rayonu ərazisində abadlıq quruculuq istiqamətində görülən işlər rayon sakinləri tərəfindən rəğbətlə qarşılanıb. Sakinlərin kommunal sahədə, həmçinin digər sosial sahələrdə mövcud olan bir sıra problemləri öz müsbət həllini tapıb. Respublikamızın bütün şəhər və kəndlərində müşahidə edilən abadlıq quruculuq və yüksəliş Qaradağ rayonunda da özünü qabarıq bir üzə verir. Mövcud potensialın səmərəli reallaşdırılması, əmək ehtiyatlarının və digər resursların konkret məqsədlərə yönəldilməsi, ölkə başçısının imzaladığı dövlət proqramlarından, fərman və sərəncamlarından irəli gələn vəzifələrin böyük əzmlə və bacarıqla həyata keçirilməsi rayonun uğurlarını şərtləndirən əsas amillərdir. Uzun illər qəsəbədə yaşayıram. Gözümüzün qabağında axırıncı son 7-8 ildə qəsəbəmizdə geniş abadlıq işləri aparılıb, bütün küçələr asfaltlandırılıb, işıqlandırılıb. 2012-2013-cü tədris ilində bütün qəsəbədə yerləşən 5 məktəbdən 5-i də əsaslı təmir olunub, yeni bağça tikilib, köhnə bağça əsaslı təmir olunub. Uşaqlarımız üçün geniş, deməli, oynamaq üçün, uşaqlar üçün geniş meydanlar salınıb. Binalarımızın qabaqları hamısı asfaltlanıb, plaşatkalar yaranılıb. Uşaqların oynamaq üçün, əsudə vaxtlarını keçirmək üçün çox geniş imkanlar yaranılıb qəsəbəmizdə. Baş Ələt qəsəbəsi tam demək olar ki, abadlaşdırılıb, yaşıllaşdırılıb. Füzuli küçəsi bərbad halda idi. Demək olar ki, o küçədən heç keçmək mümkün deyildi. Bir təxminən bir 7-8 bundan qabaq. O küçə tam təmir olunub, asfaltlandırılıb, işıqlandırılıb, uşaqlar üçün oynamaq üçün yeni plaşatkalar salınıb, uşaq meydançaları salınıb, məktəb baş ələt qəsəbəsində tam təmir olunub, yeni tikilən evlərin arasında asfaltlar döşənilib, işıqlandırılıb. Demək olar ki, 7-8 bundan qabaq bizim məktəblilər elə məktəbə getmək üçün əziyyət çəkirdilər, qaranlıq olurdu, küçələr işıqlandırılmırdı. Şükür Allah, axırıncı 7-8 ildə bütün qəsəbəmizin küçələri, qəsəbə daxili küçələr hamısı asfaltlandırılıb, işıqlandırılıb, yaşıllıqlar salınıb. Qəsəbəmizdə çox böyük abadlıq işləri gedir. Əlbəttə ki, buna görə biz möhtərəm prezidentimizə minnətdarıq, qəsəbə sakinləri adından və öz adımdan, kollektivimiz adından prezidentimizə minnətdarıq. Qəsəbədə gedən bu abadlıq işləri yaxın ki, davam olunacaq, aparılacaq. Rayon ərazisində planlı şəkildə həyata keçirilən geniş miqyaslı abadlıq quruculuq işləri çərçivəsində qəsəbələr arası və məhəllə daxili yollarda, mərkəzi küçələrdə, yaşayış binalarının fasad və dam örtüklərində, park və meydanlarda, həmçinin digər infrastruktur sahələrində yenidən qurma və əsaslı təmir işləri aparılıb. Bu istiqamətdə işlər sahil qəsəbəsində də uğurla davam etdirilməkdədir. Bütün mənzil kommunal təsərrüfat birliyində və bizim elə sahədə çox işlər görülüb. Və bunu görülməsi üçün də, məsəl üçün, bizim məhəllədə Abadlıq məhəlləsi görülüb. Gülbaba 18-də vətəndaşlar üçün çoxlu gözəl şərait yaranıb. Və bizə xeyir şəhər evdə tikilib. Yaşıllıq zonasında, məsəl üçün, əhalinin həyətlərdə indi abadlıq işləri görülməsi üçün təzədən biz qrafik təşkil eləmişik, həmin qrafik əsasında abadlıq məhəlləri görməyi yaxınlarda başlayacaq. Əsas məsələ budur ki, su təchizatı, sonra elektrik enerjisi, sonra qaz təchizatı normal vəziyyətdədir. Uzun müddət mən bu qəsəbədə yaşayıram. Qəsəbədə indi bu dəqiqənin özündə hər yerdə olduğu kimi Respublikanın bütün
bölgələrində, bütün rayonlarında abadlıq şey olduğu kimi bizim qəsbəmizdə də prezidentimiz sərəncamları nəticəsində bütün o verilən əmrlər, sərəncamlar hamısı həyata keçirilir. Neçə il müddətdir qəsbəmizdə saxlanılmış, tikintisi dayandırılmış, müvəqqəti olaraq dayandırılmış xəstəxana tikilib davam etdirilir, istifadəyə az qalıb ki, yaxın vaxtlarda istifadə veriləcək. Sonra qəsbəmizdə 6-cı basifin qarşısında idman kompleksi tikilir. Bu da gənclərimizin müəyyən məşğulluğu üçün. Həyata keçirilən abadlıq və yenidən qurma işləri çərçivəsində rayonun Lökbatan qəsəbəsi Bilan Neftəliyev küçəsi 17-27 saylı və Ələt qəsəbəsi Sülh küçəsi 1 saylı yaşayış binalarının ətrafında geniş abadlıq və yenidən qurma işləri həyata keçirilib. Baş Ələtdə 17500 kvadrat metr sahəyə asfalt vurulub, abadlıq işləri çərçivəsində rayonun Ələt qəsəbəsində 9 yaşayış binasının fasadı təmir olunaraq 5670 kvadrat metr suvaq emulsiya işləri, Lökbatan qəsəbəsində isə 3 binanın fasadında 12140 kvadrat metr suvaq emulsiya işləri görülüb, 2 uşaq meydançası və 14 kölgəlik quraşdırılıb. Ümumilikdə yeni istifadəyə verilən abad məhəllələrlə 1650 kvadrat metr yaşıllıq sahəsi salınıb, 510 ədəd dekorativ ağac əkilib və ətrafına ümumilikdə 3880 kvadrat metr asfalt örtüyü salınıb. Qəsəbə sakinləri əmin-amanlıq içində yaşayırlar. Qaz, su, istilik sistemi tam təmin olunub. Heç bir çətinliyimiz, çatışmamazlığımız yoxdur. Daimi işıqla təmin olunmuşuq. Bütün binalar istilik sistemi ilə təmin olunub. Vaxtı-vaxtında istiliklər verilir. Məktəblər hamısı tam qızdırılır. Şagirdlərimizin yüksək səviyyədə təhsil almaq üçün hər cür şərait yaradılıb. İdman meydançaları, idman qurğuları, idman zalları hamısı yüksək səviyyədə müasir tələblərə uyğun olaraq təmir olunub. Şagirdlərimizin istifadəsinə verilib. Qəsəbədə idman qrupları təşkil olunub. Cüdo idman növü üzrə, karate idman növü üzrə, futbol geniş fürsət alıb. Uşaqlarımız həvəslə futbolla məşğul olur. Bu yaxınlarda Bakı şəhər məktəblilərinin kubukunda iştirak eləmişik. Bütün məktəblilər, Ələtdə qəsəbədə biz zona yarışı keçirmişik. Çox yüksək səviyyədə keçirilən bir yarış oldu. Uşaqlarımız həvəslə iştirak elədilər. 5 məktəbin 5-ində də böyük bir təntənə ilə uşaqlar bu yarışlara hazırlaşırdılar. Və zonada da bizim məktəb birinci yer tutdu. İnşallah rayon birinciliyinə çıxmışıq. Orada da əminəm ki, yüksək nəticə göstərəcək. Qəsəbə sakinlərinin, demək olar ki, yaşlıların vaxtını asudə keçirmək üçün hər cür şərait var. Qəsəbədə binaların qabağında, sonra bu qəsəbə daxili küçələrdə şadlıq evləri üçün xeyir-şər evləri tikilib, abadlaşdırılıb, qəsəbə sakinlərinin ixtiyarına verilib. Yaşlı sakinlərimiz vaxtı-vaxtında pensiyalarını alırlar, bankomatlar qurulub, bütün rahatlığımız var. Son 10 il ərzində Qaradağ rayonunda böyük işlər görmüşdü. O cümlədən mən deməli Lökbatan qəsəbə 1594-cü keçiddə abadlıq işləri, Bilal Neftəliyev 27-29-15 saylı binaların qarşısında abadlıq işləri görmüşdü. İntiqam Nəbiyevdə abadlıq işləri, xeyir-şər evləri tikilmişdi. Şahin Xəlilovda, Şahin Xəlilov 13-11-15 saylı binalarda xeyir-şər evi və 2 hektar ərazi abadlaşdırmışdı. Ümumiyyətcə, bu axır 5 ildə Lökbatan qəsəbəsində 200 min kvadrat metrdən çox asfalt işləri görülmüşdü. Məhəllə daxili yollar asfaltlanmışdı. Cənab Prezidentin tapşırığına əsasən, məsələn, bu günü ən çox açılışda, yeni iş yerlərinin açılışında iştirak elədiyi Qaradağ rayonudur. Qaradağ rayonunda, məsələn, limanın açılışı, gəmi qayırma zavodunun açılışı, şüşə zavodunun açılışı, mətanət şirkətinin açılışı, Qaradağ sənaye rayonu olduğuna görə Qaradağ rayonunda ən çox iş yerlərinin açılması ilə Respublikada ən çox Qaradağ rayonunda bugünü iş yerləri açılır. İndi gələcəkdə də müəyyən işlərin təməlləri qoyulmuşdu. Bu da arzul olaraq davam edir. Abadlıq işləri o cümlədən o biri qəsəbələrdə, sahil qəsəbəsində,
Ələt qəsəbəsində, Qobustan qəsəbəsində, başqa qəsəbələrdə də abadlıq işləri və məhəllə daxili yollarının asfaltlaşma işi tamamlanmışdı və hal-hazırda da davam edir. Prezident İlham Əliyevin Qaradağ rayonuna səfərləri hesabat dövrünün ən mühüm və yadda qalan hadisələrindən olub. Azərbaycan Prezidenti onun üçün hər zaman doğma olan Qaradağ rayonuna təkcə 2017-ci il ərzində 3 dəfə səfər edib. Eləcə də Löyübatan qəsəbəsində qaçqın və məcburi köçkün ailələr üçün yeni yaşayış kompleksinin təməl qoyma mərasimində 1-ci vitse-prezident Mehriban xanım Əliyeva iştirak edib. Cari ildə abadlıq və quruculuq işləri çərçivəsində rayonun qəsəbələrində 7100 kvadrat metr bölgə işləri, 17400 kvadrat metr suvaq işləri, 29900 kvadrat metr boyaq işləri görülüb. Rayonun Səngəçal qəsəbəsində 4800 kvadrat metr, Müşfiqabad və Löhbatan qəsəbələrində asfalt örtüyündə təmir aparılaraq 2000 kvadrat metr asfalt örtüyü salınıb. Hesabat ilində bu rəqəm 36600 kvadrat metrə çatıb. Bakı-Qazax magistral avtomobil yolunun Qaradağ rayonundan keçən hissəsinin və Löhbatan qobu yolunun kənarlarında və rayonun qəsəbələrindəki yeni salınan park və abad məhəllələrə 2220 ədəd zeytun, leylandra, sərf, tuya ağacları, bəzək kolları, 21500 kvadrat metr qazon örtüyü, 20000-dən artıq mövsümü gül kolları əkilib. 2017-ci il ərzində rayonda əhalinin elektrik enerjisi, təbii qaz, istilik və içməli su təchizatının keyfiyyətli və davamlı təmin edilməsi və bu sahədə mövcud olan problemlərin aradan qaldırılması, həmçinin kanalizasiya şəbəkəsinin yaxşılaşdırılması istiqamətində zəruri işlər davam etdirilib. Bütün başqa rayonlarda olduğu kimi Azərbaycanda gedən işlər Qaradağlarında da gedir. Bütün Qaradağ rayonu bu dəqiqə tikinti meydançasını xatırladır baxanda, görəndə. Yüksək sürətlə tikinti gedir, abadlıq, quruculuq işləri gedir. Hər yerində Azərbaycan, o cümlədən Qaradağda da gedir, yüksək səviyyədə gedir. Qobustanda çox böyük abadlıq işləri gedir, ümumiyyətlə rayonumuzda böyük abadlıq işləri gedir, idman kompleksləri tikilir. Qobustan Müzeyinin küçələrlə bağlı yaşıllaşma, magistralların qıraqları, ətrafları yaşıllaşma gedir. Təzə park salınır sakinlərimiz üçün, istirahət etmələri üçün. Sonra böyük bir xəstəxana tikilir. Qarşıya qoyulan tapşırıqların icrasının təmin edilməsi, görüləcək işlərin davamlılığının təşkil edilməsi məqsədilə Qaradağ rayonunun Löyübatan qəsəbəsində lazımi tədbirlər həyata keçirilib. Qəzalı vəziyyətdə olan binaların sökülərək yerində yeni binaların tikintisinin həyata keçirilməsi məqsədilə Azkomfort və Babək 94 məhdud məsuliyyətli cəmiyyətləri ilə rayon icra hakimiyyəti arasında müqavilə bağlanıb. Müqaviləyə əsasən 2017-ci ilin 23 dekabr tarixində Löyübatan qəsəbəsi Seymur Orucov küçəsində inşası başa çatdırılan 55 mənzilli yeni yaşayış binası sakinlərin istifadəsinə verilib. Hazırda rayonun Löyübatan qəsəbəsində 7 çox mənzilli yaşayış binasının və 1-120 yerlik və 1-60 yerlik uşaq bağçalarının tikintisi davam etdirilir. Azərbaycanın inkişafı göz qabağındadır. Azərbaycan günbəgün tərəqqi eləyir. Çox gözəl layihələr həyata keçirilir. Bu layihələrin hamısı insanların güngüzarlarına xidmət eləyir. Doğrudan da Azərbaycan Prezidentinin, möhtərəm İlham Əliyevin səyləri nəticəsində Azərbaycanın inkişafı danılmazdır. Xalqın inkişafı həqiqətən də çox sürətlə inkişaf irəliləyir, daha doğru desək. Misal üçün elə göstərə bilərəm ki, bax, bu gördüyümüz ərazi əvvəl uçuq taxtadan evlərdən ibarət idi. Qısa bir zamanda bu evlər söküldü, evlərin yerində gözəl bu üzrə binalar inşa edildi və burada yaşayan əhali tez bu evlərə köçürüldü. Və bu ailələrin adından mən hörmətli prezidentimizə təşəkkür edirəm. Onun qayğısını biz hamımız daim hiss edirik. Təkcə elə bu Azərbaycanın inkişafını bunlarla göstərmək yox, Azərbaycanın sürətli inkişafını çoxlu layihələrlə, məsələn Bakı, Tiflis Qars layihəsindən də sonra geniş miqyaslı inşaat işlərindən də, yolların çəkilməsindən də bunu hamısından əyani sübut kimi görmək olar. Qaradağ rayonunda məsələn sahibkarlar
hal-hazırda müəssisələrində genişlətmə işləri aparırlar və yeni iş yerləri açırlar. Bu günü Qaradağ rayonunda məsələn ümumiyyətcə bir neçə yeni müəssisələr yaranır. Bu da gələcəkdə insanların güzəranının yaxşılaşdırmasının əlaqədar olaraq bu ilk təməldir. Deməli həmçində insanların yaşayış tərzini yaxşılaşdırması üçün məsələn qışa hazırlıqla əlaqədar olaraq dam örtüklərinin vurulması, onların zirzəmilərdə su xətlərinin yenisi ilə əvəz edilməsi, silik xətlərinin çəkilməsi ilə əlaqədar müəyyən işlər görülür və gələcəkdə də bu davam etdiriləcəkdir. Bu günü məsələn ən bir önəmli işlərdən biri də iş yerlərinin açılmasıdır. İş yerlərinin açılmasından əlaqədar olaraq müəyyən kiçik və böyük bizneslərin yaradılmasına böyük töhfə verilir. Özümüz də hiss edirik ki, müəyyən iş yerlərinin açılması və biznesin inkişaf edilməsini böyük töhfələr var, böyük inkişaf var. Bugün Qaradağ rayonunda nəhəng infrastruktur layihələri həyata keçirilir, sənaye, nəqliyyat, turizm potensialı əsaslı sürətdə möhkəmləndirilir. Bütün bunlar rayonda işsizlik probleminin əsasən aradan qalxmasına, əhalinin rifah halının yaxşılaşmasına müsbət təsir göstərir, sakinlərin gələcəyə olan inamını daha da artırır. Rayonun bütün qəsəbələrində əhalinin sosial problemləri ardıcıl həll olunur, hər yerdə quruculuq və abadlıq işləri görülür. Bir sözlə 2017-ci il sosial-iqtisadi inkişaf göstəricilərinə görə Qaradağ rayonunda da uğurlu olub.